Röyanın ifasına qulaq asdıq əziz dinləyicilər, Azad Azərbaycan radiosunda iftar vaxtı davam edir, saat 20:36-dır. Qeyd edim ki, iftar isə bugün saat 21:28-də olacaq. Odur ki, qulağınız bizdə olsun. Bir saat ərzində biz yarışma keçiririk. Birazdan Facebook sosial şəbəkəsinə sponsorumuzun hədiyyəsinin sualını verəcəm və ilk olaraq cavab verən şəxs bizdən, daha doğrusu Westcold kərəyaqlarından hədiyyə qazanacaq. Müqəddəs Ramazan ayının bugün 3-cü gününü yaşayırıq. Müsəlmanların həmçinin müqəddəs cümə günü hesab olunur. Ramazan orucunun əsas vacib şərtləri həddi buluğa çatmaq, ağlı başında olmaq, canı sağlam olmaq, xəstə olmamaq, daimi yaşayış yerində olmaq və səfərdə olmamaqdır. Əlbəttə, bu hallar heç də müsəlmanı orucdan azad etmir. Bu məsələlər aradan qalxdıqdan sonra, yəni insan xəstəlikdən şəfa tapdıqdan və ya səfərdən qayıtdıqdan sonra tutmadığı günlərinin sayı qədər orucunu tutmalıdır. Quran-ı Kərimdə bu barədə belə buyurulur. Sizdən xəstə və ya səfərdə olanlar tutmadıqları günlərin sayı qədər başqa günlərdə tutsunlar, yəni orucunu tutsunlar. Oruc tutmağa taqəti olmayanlar isə hər günün əvəzinə bir yoxsulu doyuracaq qədər fidyə verməlidir. Odur ki, siz də əgər oruc tuta bilmirsinizsə, hər günün əvəzinə kiməsə yardım edə bilərsiniz yoxsulu yedirtməklə. Və xatırladıram ki, studiyada qonağım var, Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı, ilahiyyatçı Hacı Ağa Səiddir. Salamlayıram sizi. Aleyküm salam, mən də öz növbəmdə sizləri salamlayıram. Bu işdə təşkilatçılıq göstərən hər bir kəsə minnətdarlığımızı bildiririk və dinləyicilərimizi salamlayırıq ki, orucları Allah Taala qəbul edəsin. Aha. Deməli, ilk olaraq bu sualdan başlamaq istəyirəm. Mən hər gün xatırladıram ki, sabah, misal üçün, sabah 13 iyul iftar saat, daha doğrusu imsak saat 04:52-də olacaq. İmsak vaxtının son həddi sübh namazından 20 dəqiqə əvvəldir. Bunun səbəbini zəhmət olmasa açıqlayın. Nəyə görə imsak sübh namazından 20 dəqiqə əvvəl tamamlanmalıdır? Çünki burada 20 dəqiqə əvvəl bəzi, yəni alimlərin rəyinə görə imsak vaxtının daxil olması, yəni imsak məsəl sözündən, yəni tutmaq. Artıq sən orucu tutursan, yeməklərdən uzaqlaşırsan, yemək, içmək bu növ şeylərdən uzaqlaşırsan, qeyd olunan vaxt namaz vaxtı. Bu artıq namaz vaxtıdır. Və namazdan öncə insan yeməkdən, içməkdən uzaqlaşmalıdır. Və ona görə də alimlər müəyyənləşdiriblər ki, insan namaz vaxtından tez neynəməlidir? Həmin yeməkdən uzaqdan, yeməkdən, içməkdən sədd qoymalıdır, hədd qoymalıdır, o uzaqlaşmalıdır. Amma yəni məsləhətdir ki, 20 dəqiqə əvvəl yeməklərini tamamlasınlar. 20 dəqiqə əvvəl yeməyini tamamlayan insan artıq tam qəlbi ilə rahatdır ki, Allah qarşısında onun vacibatını yerinə yetirmişdir. Aydındır. Və söhbətimiz davam edir əziz dinləyicilər. Facebook sosial şəbəkəsinin 106.3 səhifəsindən suallarınızı da ünvanlaya bilərsiniz. Birazdan suallarınızı səsləndirəcəm. Həmçinin bugün hədiyyəmiz də oynanılacaq. Hədiyyə qazanmaq istəyirsinizsə diqqətiniz bizdə olsun. Sualı birazdan Facebooka yerləşdirəcəm. Hələlik isə təklif edirəm, bir ifaya qulaq asaq, dərhal sonra qayıdırıq studiyamıza. Milli Radioda iftar vaxtı davam edir əziz dinləyicilər. Müqəddəs Ramazan ayının 3-cü gününü yaşayırıq. İftar saat 21:28-də olacaq. Hal-hazırda isə saat 20:49-dur. İftar vaxtına təxminən yarım saatdan biraz çox vaxt qalıb. İmsak isə sabah saat 04:52-dədir. Təkrar edirəm, imsak vaxtının son həddi sübh namazından 20 dəqiqə əvvəldir. Odur ki, Allah orucunuzu qəbul eləsin. Bugün həmçinin sponsorumuz olan West Product Marketing şirkətindən West Gold kərə yağları hədiyyə qazana bilərsiniz. Bunun üçün sadəcə bir suala cavab vermək kifayətdir. Odur ki, diqqətiniz bizdə olsun. Birazdan Facebook sosial şəbəkəsinin 106.3 səhifəsinə sualı yerləşdirəcəm. Birinci cavab yazan istifadəçimiz West Gold-dan hədiyyə olaraq kərə yağı qazanacaq. Hələlik isə qonağım Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı, ilahiyyatçı Hacı Ağa Səiddir. Söhbətimizə davam edirik. Facebookun
səhifəsinə, yəni 106-3 səhifəsinə belə bir sual yazıblar. Cafarov yazır bizə. Oruç tutarkən səfərə yola düşmək olar. Yəni istirahətə, yəni olarmı istirahət edərkən? Oruç tutan adam səfər etdiyi zaman diqqət etməlidir ki, hara səfər edir. İlk növbədə səfər etdiyi yer 10 gündən artıq olmalıdır ki, orada oruç tuta bilsin. Və yaxud da ki, ata-babalarının torpaqları olsun. Yəni, atasının, babasının yaşadığı məkan olsun. Və yaxud da həmişə yaşadığı yer olsun. Tədris yeri olsun və yaxud da iş yeri olsun. Və bu yerlərə səfər edirsə, əgər sübh namazından sonra səfər edib, zöhr namazından əvvəl ora çatacaqsa, həmin gün orucunu davam etdirməlidir. Yəni, həmin gün orucunu tutmalıdır. Yox, əgər yenə də zöhr namazından sonra səfər edəcəksə, yenə də həmin gün orucunu tutmalıdır. Yox, zöhr namazından əvvəl səfərə çıxıb, zöhr namazını yol əsnasında, yəni haradasa yaşadığı məntəqədən bir qədər uzaqlaşıb, yaşadığı məntəqənin son divarlarından uzaqlaşıb, amma 22 kilometr yarımdan çox yol gedəcək. Yəni, gedib-gəlmə yolu 45 kilometr olmalıdır. Bu məsafədə səfər edərsə, və zöhr namazı əsnasında artıq yolun yarısında olarsa, həmin günün orucunu yeməlidir. Ancaq istifadəçimiz ona da diqqət etirir ki, istirahətə gedərkən, yəni bu insan istirahətə gedir səfərə. Bəli, və o, yəqin onu nəzərdə tutur ki, əgər mən istirahət edirəmsə, ola bilsin, mən oruç tutmam. Ola bilər istirahət öz, yəni, öz torpaqlarında, öz vətənində etsin, ola bilər istirahətə ayrı yerə etsin. Ona görə də istirahətə getdiyi yerdə əgər 10 gün qalmazsa, ona görə də istəyir ki, həmin günün orucu onun üçün hesab olunsun, yazılsın və tutsun, zöhr namazından sonra səfər etsin. Ümumiyyətlə, ən çox səslənən suallardan biri də odur ki, oruc tutarkən dişi yumaq olarmı? Əlbəttə, dişi yumaq olar. Yəni, söhbət yəqin ki, diş məcunundan gedir, diş məcunundan istifadə eləmək olar. İstifadə etmək olar bir şərtlə ki, boğaz hulqundan içəri heç bir maye, heç bir yəni şey keçməmək şərti ilə. Yəni, dişlərinin son həddi boğaz boşluğun yəni ortasından udqunmaq şərti olmamalıdır, nəsə udmamalıdır. Aydındır və əziz dinləyicilər, təklif edirəm ki, növbəti bir ifaya qulaq asaq, dərhal sonra mən sualı səsləndirəcəm, odur ki, diqqətiniz bizdə olsun. 106.3 FM Milli Musiqi, Milli Radioda Azad Azərbaycan Radiosunda iftar vaxtı. 11 ayın sultanı. Müqəddəs Ramazan ayı haqqında daha ətraflı. Westgold kərəyağlarının təqdimatında. Hər gün axşam saat 20:30-da Azad Azərbaycan Radiosunda iftar vaxtı. Axşam saat 21:01-də əziz dinləyicilər, düz 27 dəqiqədən sonra iftar olacaq. Allah orucunuzu qəbul eləsin. Xatırladıram ki, bugün müqəddəs Ramazan ayının 3-cü günüdür, həm də həftənin cümə günüdür, müsəlmanların müqəddəs bir günü. İftar vaxtına isə 100% təbii kərəyağ olan Westgold kərəyağlarının təqdimatında qulaq asırsınız. Və onu da qeyd edim ki, bugün sponsorumuz olan West Product Marketing şirkəti Westgold kərəyağları hədiyə edir. Odur ki, hədiyə qazanmaq istəyənlər 106.3-ün Facebook səhifəsinə diqqətlə izləsinlər. Hal-hazırda isə mən sualı səsləndirmək istəyirəm. Ramazan ayında 4-cü əhya, yəni Qədir gecəsi hesab olunan gecə hansıdır? Təkrar edirəm əziz dinləyicilər, Ramazan ayında 4-cü əhya, yəni Qədir gecəsi hesab olunan gecə hansıdır? Və elə birazdan bu sualı mən Facebook səhifəsinə yerləşdirəcəm, 106.3 səhifəsinə və birinci cavab yazan istifadəçimiz bizdən hədiyə qazanacaq. Hələlik isə təklif edirəm, Quran möcüzələrindən birinə qulaq asaq, söhbət atmosferin təbəqələrindən gedir, gəlin dinləyək. Və əziz dinləyicilər, Quran möcüzələrindən birinə toxunduq, söhbət atmosfer təbəqələrindən gedirdi. Təbii ki, bütün
müasir elm, həm bu məktəbdə oxunan kitablarda da əks olunur. Sadəcə olaraq fəlsəfə ondan ibarətdir ki, 1400 il əvvəl heç kimin məlumatı olmadığı bir vaxtda bu haqda Quranda söhbət açılır. Ümumiyyətlə, Quran möcüzələri haqqında nə deyə bilərsiniz? Quran demək olar ki, özü bir möcüzədir. Çünki hər bir peyğəmbər yer üzərinə Allah tərəfindən göndəriləndə özü ilə bir möcüzə gətirir. Və peyğəmbərliyin də tanımağın bir şərti də budur. Bundan ibarətdir ki, o həmin peyğəmbərin möcüzəsi olmalıdır. Misal çəkək, bizim bizdə məşhur olan peyğəmbərdən Musa peyğəmbər əleyhissalam öz möcüzəsi ilə gəlir. Əsası möcüzə olur. Bəli. Və eyni zamanda da Məhəmməd peyğəmbər əleyhissalamın da möcüzəsi Quran kitabıdır. Quran kitabı ona görə möcüzədir ki, bu danışılanlar göy cisimlərindən, yer aləmindən və digər şeylərindən hər bir şey yer aləmində, torpaq üzərində varsa, Quran ona toxunur. Və ona işarə edir. Quran yəni bütün şeyin açarıdır. Tibyanlı kulli şey, yəni hər bir şeyin açarı, bəyanı edəni. Quranın nəzərində heç bir varlıq yan keçmir. Quran hər bir varlığa toxunub. Ona görə Quranın özəlliyi ecazkarlığı, Quranın möcüzəsi bundan ibarətdir. Və suallar davam edir. Həm Facebook səhifəsinə gələn suallardan səsləndirmək istəyirəm. Belə ki, bizə istifadəçilərimiz yazılar. Nərmin adlı istifadəçi bizdən soruşur, imsaka durmadan oruç tutmaq olarmı? Yəni, sahur etmək şərtdirmi? Sahur etmək şərt deyil, amma yəni vaciblikdən söhbət gedir. Vacib deyil ki, dursun, bu yemək yesin və həmin gün orucu üçün hazırlıq görsün. Amma sübh namazına vacib dursun, sübh namazından öncə durmalıdır, niyyət etməlidir ki, mən bugün oruç tutacağım. Əgər dura bilməsə, sübh namazı da geçsə qəzaya, birdən sonra ayılsa, zöhr namazına qədər bu öz niyyətini yeniləməlidir. Yəni, o həmin günü üçün, oruç tutmağı üçün öz fikrindən keçirməlidir. Və niyyətdə də şərt deyil ki, dilinə cari etsin, dili ilə desin, mən bugün oruç tuturam. Sadəcə zəhnindən keçirsin ki, mən bugün oruç tutacağım. Və bugün orucam. Və bu niyyətdir. Və bu niyyəti əsasən sünnə namazından əvvəl etməlidir həmin gün üçün. Və sünnə namazına durmaq da artıq vacibdir. Amma yemək vacib olmağı İslamda yoxdur. Yəni, vacib deyil yemək. Amma zəif insanlar, dözə bilməyən insanlar sünnə namazından öncə yemək yeməlidirlər. Məsələn, nəyə görə bu ayda, Ramazan ayında ibadət məhz oruc sayılır? Yəni, nəyə görə orucun elə bir fəlsəfi bir məqamda ondan ibarətdir ki, insanlar ac qalır? Yəni, Allah insanları aclıqla... Çox gözəl sualdır. Sınağa çəkir. İnsanların, Allahın insanlar üzərində tətbiq etdiyi qanunlar bir qismi ibadətlərdir. Yəni, vacibi şəkildə onlar ibadət olunmalıdırlar. Düzdür, indi hədislərdə gəlibdir ki, bunları sorğu suala çevirmir. Nə üçün Allah Taala namaz istəyir, nə üçün oruc istəyir? Bu falan şey nə üçündür? Bunun tam özəyinə getmək biraz yaxşı deyil İslamda, amma bir qədər şərh vermək olar ki, tam insanların qəlbinə otursun, rahatlansınlar. İnsandan Allah Taala namaz istəyir, çünki namaz ruhun qidasıdır. Bir şeyə şərh vermək istəyirəm ki, Allah Taala insanı iki cənbədən yaradıb, ruh və cisim. Ruh üçün və cisim üçün də digər şeylər yaradıb. Biri dünyadır, kovun deyir. Kovun yaradıb, yəni dünyanı yaradıb. Dünyada yeməklər, içməklər, evlər, maşınlar, geyimlər hamısı bu dünyanın içində var. Bunu cism üçün yaradıb. Bir də şəriət yaradıb. Bu şəriəti də ruh üçün yaradıb. Ona görə də ruh müəyyən ibadətləri yerinə yetirəndə cisimdən istifadə etsə də, yəni cism üçün tam böyük bir əziyyət olmur. Amma burada Allah Taala təkcə ruhdan ibadət istəmir, təkcə ruhdan imtihan istəmir. Cismin özündən də istəyir. İstəyir ki, cisim ona bağlı olan şeylərdən imtihan olunsun. Cismə hansı şeylər bağlıdır? Dünya və dünyanın dünyada olan şeylər, yeməklər, içməklər, baxmaqlar, qulaq asılmalı olan şeylər, iyi bilməli şeylər. Bunlar hamısını Allah Taala cəmləşdirib, bir müəyyən qanunda insana qadağan eləyir ki, müəyyən bir zamanda insanlar qoy bu işlərlə imtihan olsun, Allaha tərəf doğru getsinlər. Və Peyğəmbər əleyhissalam bir hədisi yadıma düşdü. Peyğəmbər əleyhissalam buyurur ki, qarnı dolduran şəxs göylərin və yerin ruhlar aləminə daxil olmaz. Yəni, qarnı doldurub, yemək yiyib, tam
yemək ardınca düşmək artıq Allahın insanlar üçün təyin etdiyi uca məqamdan insan uzaq düşə bilir. 106.3 FM Milli Musiqi, Milli Radioda.